Evdəkilərə salam, sənətkarın evindədir. Verdim. Flora Kərimova hansı şairdən küsüb? O, etdiyini özür istəyir. Xalq artisti həyat yoldaşını hansı mahnı ilə xatırlayır? Mənim həyatımdə faciə oldu, həyat yoldaşım edirdim. Flora xanım hansı qəzada ciddi xəsarət alıb? Dirsəyim ısındı. Qızı Zümrüd nələri etiraf etdi? Sevgi üzərində əslində qurulmamışdı ailəmiz. Flora xanımı kövrək bir xanım kimi təqdim eləmək olar, yoxsa? Mən həyatda çox yorulmuşam. Bu bazar saat 20-də. O tacı birinci dəfə mən taxmışam. İzləməyi unutmayın.